Salam, hər vaxtınız xeyir olsun. Mən Həcər müəlliməm. Tayn sınaq toplusunda verilmiş ümumi sınaq 13-ü izah edə və tanış olaq. 1-ci sual. Uyğunluğu müəyyən edin. Demək, ürək, e, skelet əzələsi və daxili orqanlarda yerləşən saız əzələlər verilmişdir. Burada uyğunlaşdırmaq istəyir bizdən. Demək, ürək əzələsi endinə zolaqlı əzələdir, amma müəyyən yerlərdə bir-birləri ilə kəsişən əzələdir. Ona görə 1 C olacaq. E, skelet əzələsi A ilə göstərilmiş şəkildə olacaq. E, Daxil orqanlarda da sayı əzələlərdir ki, bu da B. C, A, B doğru variantımız B variantıdır. 2-ci sual şəkli əsasən doğru cavabı müəyyən edin. Gecə və gündüz göstərilmişdir. Gülün uzun olan vaxtı çiçəkləyən bitki, günün qısa olan vaxtında çiçəkləməmişdir. Günün qısa olan vaxtında çiçəkləməyən bitki E uzun olan vaxtında gecənin çox olduğu vaxtda çiçək açmışdır. Deməli gecə ə, uzun olan vaxt ə, bunlar ə, demək ə, qısa günlü bitkilərdir. Kə isə uzun günlü. Bax bu uzun günlü bitkidir çünki günün uzun olan vaxtı. El isə qısa günlü olan bitkidir. Qısa günlü bitkiləri zəfəran, soğan günlü, uzun günlü bitkiləri isə fıstıq, bələs. Doğru variantımız <coughs> A variantı olacaq. Hansı rəqəmlə verilən canlılar birinci dərəcəli konsument ola bilər? Birinci dərəcəli konsumentlər prodüsentlərlə qidalananlardır ki, 2 və 3 hər ikisi 1 ilə qidalanıb. 1 burada prodüsentdir. Deməli, doğru variantımız olacaq A variantı. 4-cü sual. Müəyyən sayda başlanğıc bakteriyadan 2 saat ərzində cəmi m sayda bakteriya əmələ gəlmişdir. 2 saatda bir bakteriyadan 64-ü əmələ gəlir. Və n bölünsün 4 qədər bakteriyanın əmələ gəlməsindən nə qədər vaxt sərf olunur? 2 üstü 6 64dürsə, 2 üstü 4 e, demək eləyəcək 16. 16 dənə bakteriyanın əmələ gəlməsinə e, demək sərf olunan müddəti istəyir bizdən. Bu da eləyəcək 80 dəqiqə. Yəni 2-nin üzərində 4 dənə 20 dəqiqə eləyəcək 80 dəqiqə. 5-ci sual: Xəmə əsasən hansı fikir yanlışdır? X e, karbon qazı və su ayırır, Y bunlardan istifadə edərək glukoza və sərbəst oksigen əmələ gətirir. Burada yanlış variantımız olacaq. D variantı X və Y orqanoidlərinin özlərinə məxsus amin turşuları e, sintez edir. Yox, amin turşularından zülal sintez edir olacaq. X iki membranlı orqanoid ola bilər, X mitoxondridir, Y xloroplastlardır, iki membranlıdılar. Y qarqanoidində üzüm maddəsi sintez olunur. Bəli, üzüm maddəsinin sintez olunduğunu gördük. <coughs> Hər ikisi iki membranlıdır. Doğru. Həm mitoxondri, həm plastidlər iki membranlıdır. Ali bitki hücerlərinə də rast gəlinirdi. Doğru olacaq. X canlısı haqqında hansı fikir yanlışdır? Boy 180 sm-dirsə söhbət kramanyondan gedir. 3-cü yarım cinsdir. Aydın nitki vardır, amma bunlar haqqında olan yanlış fikir mağaralarda deyil, öz evlərində yaşayırdılar özlərinin cəddiçləri evlərdə. Y-X ifadəsini hesablayın. Eyni tipli sual din test toplusunda da var. Hamının acığı gələn 52 nömrəli sual idi. Sualın Sualı nömrəsi də yarımladı hətta. A ö, sümüyü, bir də B sümüyü verilmişdir. Hüceyrə arası maddə 20 qramdsa sümük hüceyrəsi bundan 2 dəfə az. Yəni 10 qram olacaq. Deməli sümük toxumasının kütləsi 30 qramdır. Sümüklü hüceyrələri 30 qramsa, hüceyrası maddı bulan 2 dəfə çox 60 qramdır. Deməli, y də olacaq 30 qram. Y-dən x-i çıxmaq istəyir. 90-dan 30 çıxanda eləyəcək 60. Doğru variant E. 8-ci sual. Uyğunluğunu müəyyən edin. E, yarpaq şəkillidir. E, demək, ki, yarpaq şəkilli parmeliyadır. Çol şəkilli maral məmridir. Qazmaq şəkillidə daş xınasıdır. Verilən sxem A variantında doğrudur. Hansı keçid formanın həm üzgəç çəmdə ətrafları olmuşdur? E, bu olacaq demək, ixtiyar seyqanın keçid forma olaraq həm üzgəzləri, həm də ətrafları balıqlarla, su dəqurtda yaşayan arasında keçid olan canlıdır. 10-cu sual, meyoz bölünmə keçirən hüceyrənin sxemi təsvir olunub, sxemə görə hansı yanlışdır? Deməli 3 dənə ikiləşmiş e, xromosom yuxarıya doğru da artılır, 3 dənəsi aşağıya doğru da artılır. Yanlışı istəyirik bizdən. 6 cüt homoloji xromosom var. 6 cüt deyil, 6 dənə homoloji xromosom var. Bir yanlışdır. Meioz 1-in anafaza mərhələsidir. Bəli, ikiləşmiş bütün xromosomlar qütblərə dartılır dartılırsa, Meioz 1-in anafazı mərhələsidir. Bölünmənin sonunda 3 xromosomlu qamet əmələ gələr. Ə burada artıq aploid xromosom dəstinin 3 olduğunu görürük. Bölünmə dəyərkən meyoz bölünmənin sonunu nəzərdə tutur ki, 3 xromosomlu gamet əmələ gələcək. Bu da doğrudur. Yanlış olanımız bir dənə 1 olacaq ki, bu da D variantı x-y ifadəsinin qiymətini hesablayın. Fotosintezin yarpaq sahəsi və sərf olunan zaman verilib. Üzüm maddənin miqdarını tapa bilərək n = s * t-yə əsasən 3 * 5 eləcək 45 qram üzüm maddə sinttez olunub. Və bizdə karbon qazı ilə oksigenin kütlələrini verib hər halda istifadə olunan karbon qazının miqdarı, yəni kütləsi nəzərdə tutulub, oksigenin də kütləcə miqdarı nəzərdə tutulub, mol miqdarı deyil, yəni y e, x-ın y-nin ifadəsi ilə qiymətini istəyir bizdən. Demək ki, 180 qram glikoza əmələ gələndə udulan karbon qazı ilə ayrılan oksigen qazının kütlələri arasındakı fərq 72 qram idi. Bəs 45 qram glikoza əmələ gələrsə bu ikisi arasındakı fərq nə qədər olacaq? Bunu da hesablasaq biz olacaq 18. Düzgün ifadəni müəyyən edin. Bakteriyanın sporu müdafiə xarakteri daşıyır çox almada iştirak eləmirdim. 13-cü sual. Endospermində xromosom sayı 36 olan dişi bitki. Endosperm demək 3n-dir. 3n. Bunun 3n-i 36-dəsə n olacaq 12. 12. Düşəyim kisəsi çəksəniz, mərkəzdə yazsaq n 12-dirsə mərkəzdə diploid olacaq 24, yumurta hüceirəmə olacaq 12. 26 xromosomlu kök hüceirəsində 26 xromosomu olan kök hüceirəsi 2n-dir, diploiddır. Diploid xromosom dəsti 26 olan elçəş bitkinin çarpazlaşmasından əmələ gələn endosperm istəyirik bizdən. Elçəş bitkinin diploid xromosom dəsti 26-dırsa, bunun bir dənə spermisi 13 olacaq. Yəni 24-ün üstə 13 gələndə eliyəcək. 37. Endospermı 37 idi. Karpaçenka tətbiq edəndən sonra endospermın xromosom dəsti 2 dəfə artacaq ki, bu da 74 olacaq. 14. Göyərcin yumurtalığının yetişmə zonasında 12 hüceyrədə qütblərə 2 xromatidli xromosomlar çəkilib. Qütblərə 2 xromatidli xromosomlar 1-ci anafazada çəkilir ki, hələ burada hüceyrə sayı artmamış olur. Yəni elə ə bir hüceyrədən çarsında olur. 12 hüceyrə də çəkilibsə, deməli 12 dənə başlanğıc hüceyrə daxil olub. Yetişmə zonasının sonunda bunların hər birindən 4-əmələ gələndə 12 4-ə vuracaq eləcək 48. 48 xromosomdan demək x cinsi xromosoma daşıyan hüceyrələrin sayı 24, y cinsi xromosomu daşıyan hüceyrələrin sayı 24 olur. Və deyir ki, bütün qametlər eyni jinsi xromosom daşıyarsa, məsələn 12 hüceyrə daxil olubsa, 12 dənə qametim var. Tutaq ki, bu X-dan 12-sini qametə götürürəm, yerdə qalan 12 dənəsi yollandırıcı olacaq. Yəni hamısı X cinsli xromosomlu qametdilər. Qametlər eyni jinsi xromosom daşıyarsa, sonda əmələ gələn qametlərlə neçədən qametməmə gəldi? 16. Cinsiyat xromosomları gametlərdən fərqli olan yönləndirici. Aha, da bu 24 idi. Yəni bu 12 ilə bu 24-ü toplasaq, gametlə yönləndiricilərin sayını toplamağı istəyir bizdən, eləyəcək 36, doğru variantımız D variantı. 15 HH qızı və Çl qatır quyruğuna uyğunlaşmasını istəyir bizdən. Kurtxəş xəstəliyin müalicəsində istifadə olunur. Elçək qıcı həmçinin yerüstü gövdəsi olmur. Gövdə sadəcə yeraltıdır. Çöl qatır quyruğundan qan kəsdirmədə kimi bir də bölüş xəstəliklərin müalicəsində istifadə olunur. A, B, C, D doğru variantımız olacaq C variantı. 16-cı sual: İnsanın 5 nüvəli qara çiçək hüceyrəsində cəmi neçə xromosom olur? 5 nüvəlidirsə hər nüvədə 2 len cinsli xromosom olduğu üçün 5i 2-yə vuranda eləcək 10. Doğru variant Niyə? Verilənlərdən hansı daha qədimdir? Hippon daha qədimdir. Niyə? Çünki e, Mezozoida yaşayan həmin o pişik boyda qədim heyvandan e, demək başlanğıc götürmüşdür <coughs> Paleozoiddə parapiteklər. Parapiteklərdən başlanıb götürüb Hippon, orangutan həm də driyopiteklər. Driyopiteklərdən başlanğınız götürəcək gorilla Şimpanze bir də Australopiteklər başlanğıcı götürür. E, şimpanze də bundan sonra yaranıb, qarılı da Australopitekdə, Pitekantrop ümumiyyətlə Australopitekdən ayrılan şaxədən yaranıb, bu daha qədim, e, cavandır, daha doğrusu. Amma bu verilənlərin içərisində ən qədimi hippondur ki, parapiteklərdən başlanğıc götürür. 18. Yanlış fikri seçin. Mürəkkəb refleks göstə 5 hissədən ibarətdir, düzdür. Mürəkkəb refleks göstənin 3-cü hissəsinə Üç növ neyronun aksonu daxil olur. Üç növ neyronun aksonu daxildir daha doğrusu. Daxildir, bu doğrudur. Çünki hissi neyronun aksonları daxil olur içəriyə, orada sinaps əmələ gətirir. Arı neyronların aksonları mərkəzi sinir sistemində yerləşir. Hərəkət neyronların aksonlarının da çox kiçik bir hissəsi mərkəzi sinir sistemində qalır, yerdə qalan hissəsi çıxır. Yəni ona görə də bu doğrudur. Sadə refleks qövsü 2 hissədən ibarətdir, yox, 5 hissədən ibarətdir. Onca görə yanlışımız C variantıdır. 19. Verilənləri əsasən variasiya sırasının orta qiymətini tapın. Bunun hesablama qaydasını öncəki videolarda qeyd etmişdim. Burada da deyim hesablama qaydasını. 6 * 6 Bax, bu şəkildə hesablanır. Üstə gəlinsin 11 * 7 11 vurursunuz. Yəni variantları, onların ölçülərinə vurursunuz. Qaz gəlmə tezliyinə. 8 vurulsun üstə gəlinsin. 8 vurulsun 18 vəsailə. Bu şəkildə digərlərini də vurub topluyursunuz, bölürsüz. 6 üstəcəl 11, 6 üstəcəl 11, üstəcəl 18 vəsailə. Yəni bölürsüz aşağıdakıların sayına. Bu minvalla hesablasanız orta qiymət 9 alınacaq. Aşağıda burada verilənlər adətən 100 olur. Yəni bunların hamısını toplamaqla 100 əldə edirsiniz. Amma 100 olmayan testlər də var. Yəni elə hamsa 100dür deyib təvmatik götürməyək. Hesablasanız daha doğru olar. 20-ci sual doğru fikri e, tapın. Enterokolit lipid mübadiləsinin pozulması zamanı meydana çıxan bəli bağırsaq xəstəliyidir. Elə A variantı doğrudur. COVID-19 xəstəyinə qarşı Sinovac peyvəndini vurmaqla keyfiyyət göstəriciləri təyin olunur. Bu epitimologiyanın hansı metodik üsuluna aidd idi? Peyventlərin immunglobulinlərin vurulması aidd idi eksperimental üsura. Yəni eksperiment aparıcıçı görəs bu peyvent ona necə təsir eləyəcək? Helmintozlara aid deyil, leishmaniya qurt deyil, parazit bir hüceyrəli ə canlıdır. Əgər göbələklərin xlorofila malik nümayəndəsi olsaydı, cəmi neçə aləmin avtotrof nümayəndəsi olardı? Göbələklərdən başqa bütün aləmlərdə avtotrofluq var. Göbələkdə də olsaydı 4 aləmin 4-ündə də olmuş olacaqdı. Ekologiya termininin müəllifi Heykel idi. Bioqenetik qanun müəlliflərindən biridir. Hansı geoloji dövrə qədər triploid endosperma malik bitkilərə rast gəlinməzdir? Təbaşırə qədər rast gəlinməz, artıq təbaşırdə buna rast gəlinir. Bəzi müəllimlər də diqqətimi çəkdi ki, bu dövrə qədər ifadəsini, yəni bundan əvvəlki dövrü götürürlər. Xeyr, belə deyil. Məsələn, belə ifadələr istədirim. Mənə qədər bunu heç kim eləmiş eləməmişdi ilk mən elədim mənə qədər deməli artıq mən özümü götürürəm də ona görə də burada elə dövrün özünü qeyd etmək daha düzgündür insana bənzər meymunlarda döş fəqərlərinin maksimum sayı 13 maksimum sayı 13dir omo fəqərlərinin maksimum sayından omo fəqərlərdə 5-6 olur maksimum olacaq 6 13-dən 6-nı da çıxanda eləcək 7 Ə, səbət ə, səbətində bərabər sayı çiçəyi olan Günəbaxan, zəncirotu, eşək qanqalı bitkilərinin bir çiçək qrupunda əmələ gələn meyvə sayıları hansı nisbətdə doğru olar? Öncəkici sınaqlarda təkrar olunan testdir. Sınaqlarda bir çox testlər təkrar olunub. Zəncirotu və eşək qanqalın bütün çiçəklərində həqiqi çiçəklər olduğuna görə meyvə əmələ gələr, amma Günəbaxanda yalançı çiçəklər var idi deyə bunların sayı Günəbaxanla çox olacaq, ona görə doğru variant E variantı. 28 e, insanda qanın böyrək venasından başlayaraq arterial qanın bilavasitə ürək boşluğuna qaytaran damara qədər keçdiyi yolun artıcılığını e, təyin edin. Böyrək venasından başlayaraq deyir, biz də ona görə birinci elə böyrək venasının özünü götürürük. Böyrək venası gətirəcək aşağı boş venaya birləşdirəcək. Aşağı boş vena təkrəcək ürəyin sağ e, demək qulaqçığına. Sağ qulaqçığından sonra demək sağ mədəciyə oradan, yəni sağ hissəsi oradan da ağciyər arteriyası ilə ağciyərlərə göndəriləcək. Ağciyərlərdə təmizlənmiş qan ağciyər kapilyarlarında təmizlənir və təmizlənəndən sonra ağciyər venası vasitəsilə ürək boşluğuna qayıdır. Doğru variantımız C variantıdır. Qeyd edilənlərdən hansı doğrudur? Göbələklərdə vegetativ çoxalmaya rast gəlinmir, gəlinir, mitsellistləri ilə çoxalmaq var göbələklərdən. Zigot çoxhüceyəlidir, yox, zigot bir hüceyrədir. Mayalanmış yumurta hüceyrə blastomer adlanır. Mayalanmış yumurta hüceyrəsi zigot olacaq. Məməllərdə spermatozoid yumurta hüceyrədən iridir, əksinə xırdadır. Zigotun sonrakı inkişafı bölünmə ilə, yəqin ki, Mitoz bölünmə yazmaq istəyib müəlliflər. Mitoz bölünmə elə gəlir. Eləcə bölünmə desək də doğrudur, amma mitoz bölünmə desək daha səliqəli bir cümlə alınar məncə. İlk dəfə əmək bölgüsü gedən canlılar e, neandertallar olmuşdular. Neandertallar Avstraliyada tapılmayıb. Bu kromanion idi. Hannibal də eldirər bu da kromaniyondur. Öz düzəltdikləri sığınacaqlarda değildilər. İlk dino ruşeymlər aha kromanion e, neandertallardadır. Əkinçilik yenə də kromaniyona aiddir. 31-ci sual. E, demək, belə bir çarpazlaşma nəticəsində alınan fərdlərdə yalnız bir aləmətə görə homozigot fərdlər sağ qalarsa, genotipə görə parçalanma necə olar? Yalnız bir e, aləmətə görə homozigot olanlar o 4 dənə yazdığımız 2-2-dilər ki, bunların hər birinin genotipi bir-birindən fərqlidir. Ona görə 4 dənə 2 və ya da 4 dənə 1 nisbəti kimi yazmaq olar. Hexaploid e, xromosom dəstinə malik olan bitkinin öz-özünə tozlanması zamanı əmələ gələn zigotun xromosom dəsti neçə olar? Öz-özünə tozlanarsa təbii ki, zigotun da xromosom dəsti ilə özü hexaploid 6n olmuş olacaq. Çünki mərkəzi hüceyrəsi olacaq 4 4 nə imiş? Hə, hexaploid mərkəzi hüceyrəsi olacaq 3. 4 nə idi? Hexa yox. Və spermidə olacaq 3n, 3-dən 3 toplasaq eləcək 6. E, 33-cü sual Devon dövründə meydana çıxmışdır. Elə mil kök sistemi, iç e, toxumlu bitkilər orada yarandığına görə mil kök sistemi də Devonda yaranmışdır. Qanı ürəyə qaytara e, damarla qayitmayan canlılar söhbət buğum ayaqlılar tipindən gedir. Bunlarda vena damarı yoxdur. Hansı fikir doğrudur? Deməş canlılar hermafrodit deyirlər, ayrı cinsiyyətlidirlər, hamısının inkişafı dolayı deyil, düznə olan nümayəndələri, yəni diri-bala doğanlar var. Məsələn, puluq ayaqlardan əqrəblər diri-bala doğurdular. Hamısı traxeyə tənəffüs edir. Xeyr, hamısı traxeyə tənəffüs deyil. Xərçəng falan qəzmə tənəffüs edirdi. Diri-bala doğan nümayəndəsi ola bilər. Baqıqlarda qeyd etdim ki, diri-bala doğan nümayəndəsi var. Doğru variantımız olacaq D. Bütün nümayəndələrində bığcıq var, yox? Məsələn, hörümçəklərdə bığcıq yoxdur. Şəkildə verilən canlının aid olduğu dəstənin bütün nümayəndələri haqqında. Dəstə demək tısbağlar dəstəsidir. Tısbağların bütün nümayəndələri haqqında hansı fikir yanlışdır? Ətrafları pərə çevrilə bilər. Ətrafları məsələn, sud tısbağlarında pərlərə çevrilib, bu doğrudur. Çənələrində dişi var, deyil. Tospalarda diş yoxdur. Suda yaşayan tospaqlar var, quruda yaşayan nümayəndələri var, ürəyində natamam ara kəsmə var, bu da doğrudur. 36-cı sual yenə təkrar suallardan biridir. Zülalın daxilində olan birinci və sonuncu amin turşuların orta molekul kütlələri birinci 111, sonuncu 127 olur, ikisinin birlikdə kütləsi 238 olur digər amin turşu radikallarının digərləri radikalları olacaq 54x mən bilmirəm neçə dənə orada ortada qaldı və bunların cəmi 11362-dir. Buradan demək 54x bərabər olacaq 11362-dən 238-i çıxacağıq, eləyəcək 11124. 11124-ü də 54-ə böləndə eliyəcək 206. Bu digər amin turşları idi. 1-ci və sonuncunun da gəlləm üstünə 2. Ona görə eləyəcək 208. 208 e, amin turşundan ibarət olan zülalın sintezinin maksimum nə qədər vaxtdır? Bunu da 5-ə bölsəniz eləyəcək 41.6 doğru variant E variantı. Belə bir genotipili fərd minimum neçə növ qaimət əmələ gətirə bilər? Minimum 2 növ ağac genlər ilişiklidirsə minimum 2 növ qaimət əmələ gətirə bilər. Volvox haqqında hansı fikir yanlışdır? Koloniya halında yaşayır, bir hüceyrəsinin 2 qamçısı var, bir ədəd xromatoforu var. Yaşıl kürəciyin diametri 1 santimetr deyil, 1 millimetrdir. Ona görə də D variantı yanlışdır. Həm şimal, həm də cərb yarımkürəsində yerləşən mərkəz cənubi Asiya tropik mərkəzidir. Birdə Cənubi Amerika tropik mərkəzi deyil ki, bunlar ekvatoru kəsən mərkəzlərdir. Transleksiya prosesində maksimum neçə növ nukleotid iştirak edə bilər? Transleksiyada ancaq RNT-nin növləri iştirak edir, ona görə də 4 növ nukleotid iştirak edə bilər.